Salam değerli izleyiciler, az önce Şuşa'nın işgaldan azad olunması haberi geldi ve insanlar şeyler açtılar, büyük coşkular. Hal-hazırda Bakı şehrinin müxtəlif yerlerinde olan bu coşkunu sizlere göstermeye çalışacağız şehrin müxtəlif zonalarını. Maşınlar siqnal verir, qələbə coşkusu ilə polislər də qoşulub bu siqnala. Bəli, hal-hazırda Xəzər dənizindəki gəmilər siqnal verir. Adətən bu siqnal gələndə qələbə xəbəri olur. Bütün Bakını bu səslər bürüyüb. Həqiqətən qürur verici bir səsdir. Hal-hazırda bu siqnal verilən ərəfədə Prezident İlham Əliyev Azərbaycan xalqına canlı formada müraciət edir. İnsanlar evlərinin pəncərlərindən axışıblar, pəncərlərdən baxırlar.